Yuxarı ətrafları amputasiya olunmuş qazilər üçün isə son nəsil protezlər gətirilib. Düzdür, bu protezlər tam olaraq əli əvəzi etməsə də, qazilərimizin işini 70% yüngülləşdirəcək. Yuxarı ətrafları amputasiya olunmuş qazilərin yaxın günlərdə yüksək texnologiyalı protezlərlə təminatına başlanılacaq. Bu məqsədlə İslandiyanın Össur şirkətinin istehsalı olan son nəsil protezlər Dövlət Tibbi Sosial Ekspertizə və Rehabilitasiya Agentliyinin Protez Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzinə gətirilib. İlkin mərhələdə mərkəzdə vətən müharibəsində yuxarı ətraflarını itirmiş 10 qazi, ümumilikdə isə 29 qazi yüksək texnologiyalı protezlərlə təmin ediləcək. Bunun üçün Össur şirkətinin Rusiya nümayəndəliyinin mütəxəssislərlə birgə həmin qazilərdən müvafiq ölçülər götürülüb. Çətinliklərimiz var, sol əlin olmamasına biraz insan çətinlik çəkir, amma indi yeni müasir protezlərin bu işimizi yenidən bərpa eləyəcəyinə tam rahatlıqla əminik. Protezlərlə tanış olduq, ölçüləri götürdülər, əzəllən siqnalların tapdılar. Protezlər çox gözəldir, yəni hərəkətlidir, hər bir barmaqları hərəkət eləyir, açılır, bağlanır, hər şey çox gözəldir, yüksək səviyyədədir. Bu son texnologiyalar əsasında hazırlanmış, yüksək funksionallığa malik yuxarı ətraf protezləridir. Protezlərin hazırlanmasına başlamışıq. Bunların əsas komplektləşdirilə olan protezin əl hissəsidir. Onun 18 müxtəlif tutma qabiliyyəti vardır. Yəni bu istifadəçinin istəyindən asılı olaraq 18 növ həm barmaqların ayrı-ayrılıqda, həm baş barmağın, həm eyni zamanda 4 barmağın, eyni zamanda baş barmağın bir yerdə müxtəlif variantlarda tutma funksiyaları vardır. Eyni zamanda həmin bu gördüyünüz protez bilək hissədən 360 dərəcə dönə bilir. Eyni zamanda bu gördüyünüz protezin əl hissəsinin əsas korpusudur. Bunun 6 ədəd üzlüyü vardır. Müxtəlif üzlüklərdir. Bu, hazırda stol üzərində müşahidə etdiyiniz həmin bu üzlüklərdir. Qeyd edək ki, 2020-ci ilin dekabr ayından isə aşağı ətrafları amputasiya olunmuş vətən müharibəsi iştirakçılarının yüksək texnologiyalı protezlərlə təminatına başlanılıb. Ölkəmizin ərazi bütövlüyünün müdafiəsi uğrunda döyüşlərdə aşağı ətraflarını itirmiş 142 hərbiçi son nəsil protezlərlə təmin edilib.